Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan və Türkiyə hökumətləri arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikasının hökuməti ilə Türkiyə Respublikasının hökuməti arasında bir sayılı protokolu təsdiq edib. Sənəddə Türkiyəyə səyahət edən Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı sərhəd keçmə sənədlərinin siyahısı müəyyənləşib. Həmin sənədlər aşağıdakılardır. Azərbaycan Respublikasının diplomatik pasportu, Azərbaycan Respublikasının xidməti pasportu, Azərbaycan Respublikasının ümumvətəndaş pasportu, Azərbaycan Respublikasının şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikası dənizçinin şəxsiyyət sənədi, dəmir yolu nəqliyyat işçisinin şəxsiyyət vəsiqəsi 9 qatarların briqadası tərkibində hərəkət etdiyi təqdirdə, uçuş heyətinin şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikasının vətəndaşına rəsmiləşdirilən Azərbaycan Respublikasının qayıdış şəhadətnaməsi. Qeyd edək ki, Milli Məclisin fevralın 1-də keçiriləcək plenar iclasında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında bir sayılı protokolun təsdiq edilməsi barədə qanun layihəsi müzakirəyə çıxarılacaq.